Salam değerli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 3 avqust 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. 3 avqust mənim üçün kədərli bir təqvimdir, çünki Azərbaycanın mənəvi lideri saydığım Etibar Elkinin doğum günüdür. O, 2 oğlu ilə bir yerdə amansızcasına qətlə yetirilən Etibar Elkin. Bu proqnozları bir gün öncədən paylaşdığıma görə məlumat verim ki, əvvəlcədən avqustun 2-sində akşam saat 11-də bu barədə xüsusi buraxılışımız olacaq və o kimdir, əgər tanımamışsınızsa, təəssüf ki, tanımamışsınızsa, yeni məlumatlar əldə edə bilərsiniz. Ümumiyyətlə, Azərbaycanın mənəvi liderinin 1999-cu ilin 14 yanvarında 2 oğlu ilə bir yerdə qətlə yetirilmə səbəblərindən, onun ölümündən sonra Azərbaycanın sürətlə bərbat günə düşməsi, əxlaqi dəyərlər itməsi və o necə saxlayırdı bunu, onun gücü nədə idi, Azərbaycan üçün, Türk dünyası üçün, ümumiyyətlə məmləkətimiz üçün, dünya üçün nə işlər gördüyü barədə məlumat alacaqsınız. O vaxta qədər kanalımızda Etibar Elkin yazın çıxacaq. Bəzən Erkin yazırlar, R deyil, El hərfidir, Elkin. Yəni belə yazsaz bizim kanalımızda da o barədə məlumatlar əldə edərsiniz. Ola bilər orada sizə maraqlı gələn, müəmmalı gələn, gizli gələn bəzi suallar ola bilər ki, onu da canlı yayımda ünvanlaya bilərsiniz. Yəni avqustun 2-sində axşam saat 11-də bəlkə də biraz tez o barədə müfəssəl məlumatlar verəcəyik və mən Etibar Elkin haqqında çoxlu məqalələr yazmışam, 2 kitabım var və o bir kitab daha məşhurdur, Böyük Şərin Düşməni. Yəni Etibar Elkin mənim üçün Böyük Şərin Düşməni idi və avqustun üçündə həmişə olduğu kimi gedəcək qəbir ziyarətinə səhər saatlarında, ola bilər 11-də ya 12-də gedəcək nəşriyyatın yanında, Yasamal qəbir sanığında yerləşən qəbrin ziyarətə, oradan da canlı yayımlar verəcəm. İnşallah ki, belə də olacaq, çünki orada mütəfəkkirlər, tanımış insanlar gəlir, çıxışlar edirlər, ziyarət edirlər və yenə də gedəcək, inşallah sağlıq olsun və dəqiq vaxtı canlı yayımda sizlərə çatdıracağım. İndi isə proqnozlara keçək, 3 avqust üçün görək bu təqvimdə bizi nə gözləyir. Qoç bürcü. Ulduzların düzümü şəxsi büdcənizdə artım olacağını bəyan edir. Bu istiqamətdə bütün səylərinizi birləşdirməlisiniz. Nahardan sonra isə səhhətinizdə diqqəti ayırın ki, ovqatınız xoş olaraq davam eləsin. Buğa bürcü. Durumunuzdan bəlli olur ki, məqsədlərinizi reallaşdırmaqda sizə qarşı maneələr çoxdur. Amma narahat olmağa dəyməz, çünki enerji və gücünüz sizi qələbəyə yaxınlaşdıracaq. Əkizlər bürcü. Maraqlı görüşlər yolunuzu gözləyir. Qarşıdakı 4 gün ərzində atacağınız mühüm addımlar, yəni həftə içi atacağınız addımları reallaşdırmaq üçün məhz bu gündən etibarən maksimum güc toplamalısınız, bu ərəfədən maksimum bəhrələnməlisiniz. Sevgi məsələlərində isə daha səmimi olun. Xərçəng bürcü. İşgüzar danışıqlarda iştirak etmək üçün sərfəli vaxtdır. Bütün müsahibləriniz sizinlə razılaşacaq. Amma gərək siz də reallıqdan yararlanasınız. Kimisə aldatmaq fikrinə düşməyin, kiməsə yalan vədlər verməyə, əmin olmadan vədlər verməyə girişməyin. Şir bürcü. Saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər ümumi əhvalınız aşağı səviyyədə olsa da, sonrakı müddətdə vəziyyət tamamilə xeyrinizə dəyişəcək. Boş və mənasız şeylərə görə çılğınlıq eləməyin. Əsl lider kimi təmkinli, belə hünərli davranmağa çalışın. Həm də axı indi sizin bürcdür gərək, hamıdan güclü, enerjili, şanslı olasınız ki, liderliyiniz davam eləsin. Qız bürcü. Ulduzlar ümumi gərginlikdən xəbər versə də, vəziyyətdən çıxacaqsınız. Bunun üçün ünsiyyətdə olduğunuz insanlarla mübahisələrə, o cümlədən işlə bağlı uğursuzluqlara əhəmiyyət verməməlisiniz. Tərəzi bürcü. Əgər uzaq səfərə çıxmaq planınız varsa, onu təxirə salmayın. Maliyyə çətinliyiniz olsa belə, hətta borç götürüb yola çıxa bilərsiniz. Çünki bu addımı atmaqla gələcək uğurlarınıza təkan verəcəksiniz. Əqrəb bürcü.
Yalnız şəxsi büdcənizi artırmaq istiqamətində müəyyən uğurlara yiyələnə bilərsiniz. Qalan məsələlərdə isə risk etməyə dəyməz. Axşamüstü sövdələşmələrə getsəniz aldana bilərsiniz. Yəni buna görə əvvəlcədən tədbirli olun. Oxatan bürcü. Astroloji göstəricilər bu təqvimin sizin üçün o qədər də rahat keçməyəcəyini bəyan edir. Səhətinizlə bağlı problemlərin qabarma və bəzi cəhdlərinizin boşa çıxma ehtimalı da var. Oğlaq bürcü. Təəssüf ki, göy qübbəsi bir qədər passiv gün yaşamaq ehtimalınızdan xəbər verir. Bu amili nəzərə alıb hər addımda ayıq sayılığınızı artırmalısınız. Haqlı olsanız da mübahisələrə girişməyin. Ya da bugün insanlarla ünsiyyəti minimuma indirsəniz, daha çox istirahat güşəsinə çəkilsəniz yaxşıdır. Su tökən bürcü. Şəxsi büdcənizdə müəyyən çətinlikləriniz olsa da gün ərzində rastlaşdığınız hadisələr əhval-ruhiyyənizi yüksəldəcək. Çalışın ki, qətiyyətsiz hərəkətlərinizə son qoyasınız. Balıqlar bürcü. Sinoptiklərlə heç də həmişə razılaşmayan ulduzlar bu təqvimin sərin keçəcəyini bəyan edir. Odur ki, planlarınızı təxirə salmayın. Əsas enerjinizi istirahətə və sevgiyə yönəldin ki, rahatlıq tapasınız. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, canlı yayımlarımızı müntəzəm izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.